Hamiləlik müddəti olduqca məsuliyyətli bir dövrdür. Bu dövrdə xanımlar qidalanmaya xüsusi diqqət etməlidirlər. Bəs hamiləlik dövründə hansı qidaları yemək olar və ya olmaz? Bununla bağlı məşhur ginekoloq Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasının 2-ci Mama Ginekologiya Şöbəsinin müdürü Turab Canbaxışovun məsləhətlərini diqqətinizə çatdırırıq. Həkim bəzi qida maddələrinin faydası və zərəri haqqında məlumat verərək deyib ki, hamilələr hər yediyinə diqqət etməlidir. Hamiləlik immun sisteminə təsir göstərir. Sizin və körpənizin qidalanma ilə bağlı xəstəliklərə səbəb olan bakteriya və viruslara daha çox həssas olmasına səbəb olur. Hamiləlik dövründə qaçınılması lazım olan meyvələr var. Əgər siz hamiləsinizsə və ya hamiləlik planlaşdırırsınızsa, yetişməmiş papayadan istifadə etməyin. Yetişməmiş papayanın tərkibində uşaqlıq yığılmalarına səbəb olan lateks maddə var. Həmçinin də ananasdan da qaçın. Çünki hamiləlikdə ananas yemək məsləhətli deyil. Ona görə də ananasdan qaçınmaq lazımdır. Ananas uşaqlıq boynunun yumşalmasına səbəb olan bromelanla zəngindir. İlk trimesterdə uşaqlıq boynunun yumşalması təhlükəsinə görə istifadə olunmamalıdır. Həkim bildirib ki, bəzi mütəxəssislər hamiləlik dövründə üzümdən istifadəni də məsləhət görmür. Bir çox ekspertlər bunu üzümün üzərinə böcəklər yeməməsi üçün kimyəvi maddənin vurulması ilə izah edirlər. Hamilə qadın üçün bu kimyəvi maddə toksiddir. Hamilə qadınlar yuyulmamış və pasterizə olunmamış meyvələrdən istifadə etməməlidir. Hamiləlik zamanı qida gigiyenası toksoplazma infeksiyasından qorunmağa kömək edir. Bundan qorunmağın bir neçə yolu var. Meyvə və tərəvəzləri yeməzdən və hazırlamazdan əvvəl yaxşı yuyun. Balaca meyvə fırçası ilə meyvənin səthindəki çirki təmizləyin. Meyvələrdə bakteriyaların inkişaf edə biləcəyi zədələnmiş sahələri kəsib atın. Ginekoloq qeyd edir ki, məişətdə təmizlik edərkən yuyucu vasitələrin istifadəsinə də xüsusi diqqət yetirmək lazımdır. Sabun, yuyucu vasitələr ya da ağardıcıdan istifadə etməyin. Orxan Şirinli, Şo TV. Ən maraqlı görüntüləri izləyib, ölkə gündəmindən məlumatlar əldə etmək istəyirsinizsə, Orxan Şirinli TV yazıb, abunə olaraq bildiriş butonuna basmağı unutmayın.